Salam, axşamınız xeyir olsun, əziz müəllimlər. Mövzumuz məktəbə qədər təhsil haqqında Azərbaycan Respublikası qanunudur. Deməli, Azərbaycan Respublikası haqqında qanundan danışanda birinci növbədə bilməliyik ki, Azərbaycan Respublikası Konstitusiyamızın, məsəl üçün 94-cü maddəsinin birinci hissəsinin birinci bəndinə uyğun olaraq hazırlanmışdır. Demək, bir də təkrar edirəm. Deməli, Azərbaycan Respublikası təhsil haqqında qanunu, deməli, 94-cü maddənin birinci hissəsinin birinci bəndinə uyğun olaraq hazırlanmışdır. Burada biz 3 məqsədi əsas götürəcəyik. Konstitusiyamızın 3 əsas məqsədi hansı idi dedikdə, deyəcəyik ki, birinci növbədə uşaqların məktəbə qədər təhsil sahəsində hüquqlarını təmin etmək, yəni uşaqların hüquqlarını və uşaq yönümlü didaktik prinsipinə əməl etmək. İkinci, məktəbə qədər təhsil prosesi iştirakçılarının hüquqlarını və vəzifələrini müəyyən etmək. Məktəbə qədər təhsil prosesi iştirakçıları deyəndə bura hamı aiddir. Yəni məktəbə qədər təhsil müəssisəsində yəni bağçada işləyən bütün işçilərin hüquqlarını və vəzifələrini müəyyən etməkdir. Üçüncü məqsəd isə məktəbə qədər təhsil sisteminin müasir tələblərə uyğun fəaliyyəti və inkişafı üçün hüquqi təminatlar yaratmaqdan ibarətdir. Bu deməkdir ki, dövrün tələblərinə uyğun şəkildə dövrlə ayaqlaşmaq və dövrün tələblərinə riayət etməkdir. Bir sıra anlayışlar var ki, gəlin onların açılışlarına danışaq. Məktəbə qədər təhsil nədir? Məktəbə qədər yaşlı uşaqların intellektual, fiziki və mənəvi inkişafına xidmət edən ilkin bilik, bacarıq və vərdişlərin mənimsənilməsini, formalaşdırılması deməkdir. Ümumilikdə qısaca deyəcəyik ki, məktəbə qədər təhsil uşaqlarda bilik və bacarıqların formalaşdırılmasıdır. Bəs təlim nədir? Məktəbə qədər təlim isə məktəbə qədər yaşlı uşaqlarda bilik, bacarıq, vərdiş və səriştələrin, mənimsənilmiş biliklərin gündəlik həyatda tətbiq etmək bacarığını əldə etməsi və təhsil almaq üçün motivasiyanın formalaşdırılmasına yönəlmiş prosesdir. Harda motivasiya görsəz, harda tətbiq etmək görsəz, bu təlimdir. Sadəcə olaraq öyrənmək varsa, bilik və bacarıqlar uşağa ötürmək varsa, bu təhsildir. Artıq uşaq onu bizə qaytarırsa, bu tətbiq edirsə, bu təlimdir. Bəs məktəbə qədər təhsil müəssisəsi dedikdə nə başa düşürük? Məktəbə qədər təhsilin dövlət standartlarına uyğun olaraq məktəbə qədər yaşlı uşaqların təlim tərbiyəsini, əqli, fiziki inkişafını, məktəbə hazırlığını həyata keçirən təhsil müəssisəsidir. Biz təhsildə, təlimdə dedik ki, belə deyirik, sonda nəyi deyirik? Yəni, təhsil müəssisəsidir sözünü qeyd etdik burada. Bəs tərbiyəçi müəllim kimdir? Tərbiyəçi müəllimin vəzifəsi nədir? Yəni, tərbiyəçi müəllim uşaqların təlim tərbiyəsini, hər tərəfli inkişafını, məktəbə hazırlıq təlimini təşkil edən və həyata keçirən məktəbə qədər təhsil sahəsi üzrə ali və ya orta ixtisas təhsilli şəxsdir. Yəni, tərbiyəçi müəllim uşaqların hər tərəfli inkişafına və məktəbə hazırlığını təmin edir. Təhsil isə ali təhsildə ola bilər, orta təhsildə ola bilər. Bəs məktəbə qədər təhsildə qiymətləndirmə nədir? Məktəbə qədər təhsildə qiymətləndirmə uşaqların əqli, fiziki inkişafını və təhsil nailiyyətləri haqqında toplanmış məlumatların dəyərləndirilməsi prosesidir. Yəni, məktəbə qədər təhsilini qiymətləndirmə, uşaqlar haqqında, onların bilik və bacarıqları haqqında məlumatları toplayır və onları qiymətləndirir və dəyərləndirir. Bəs metodist kimdir? Onun işi nədir? Metodist məktəbə qədər təhsil müəssisəsində təlim-tərbiyə işinə, yəni metodik rəhbərliyi həyata keçirən sırf ali pedaqoji təhsilli mütəxəssisdir. Həm metodist, loqoped, defektoloq, yəni müdirlər, bunların hər birisi təhsili mütləq şəkildə ali təhsilli olmalıdır. Bir dənə tərbiyəçi müəllimlər ali təhsilli də ola bilər, orta təhsilli də ola bilərlər. Tərbiyəçi müəllim əgər uşaqlar üzərində uşaqların təlim və tərbiyəsini hər tərəfli inkişafını təmin edirsə, yəni metodist artıq tərbiyəçi müəllimlər üzərində metodiki rəhbərliyi həyata keçirən mütəxəssisdir.
Bəs dayə kimdir? Dayə uşaqlara qulluğu və qulluqdakı nəzarəti həyata keçirən şəxsdir. Yəni bilirsiniz ki, uşaqlara yemək verməkdir, paltarını dəyişməkdir, səliqəsinə diqqət etməkdir, geyiminə diqqət etməkdir. Yəni diqqət edərkən də nəzarət etməyi unutmamalıdır. Yəni onun vəzifəsi isə budur. Defektoloq və loqoped. Defektoloq uşaqların əqli, fiziki inkişafındakı qüsurların korreksiyası ilə məşğul olan mütəxəssisdir. Yəni, əqli və fiziki qüsurlu uşaqların korreksiyası ilə məşğul olan mütəxəssislər necə adlanır dedik? Deyəcək ki, defektoloq. Bəs loqopedin işi nədir? Loqoped isə nitq qüsurlu uşaqların korreksiyası ilə məşğul olan mütəxəssisdir. İcma əsaslı məktəbə qədər təlim isə qısa müddətli təlim qrupunun fərqi nədir? İcma əsaslı məktəbə qədər təlim qrupu ixtisaslı pedaqoji kadr olduğu halda valideynlərin və digər qanuni nümayəndələrin könüllülüyü ilə yerlərdə yaradılan məktəbə qədər yaşlı uşaqların cəlb olunduğu ödənişli təlim qrupudur. Bəs qısa müddətli təlim qrupu nədir? Qısa müddətli təlim qrupu isə valideynlərin və digər qanuni nümayəndələrin istəyi nəzərə alınmaqla yaş kateqoriyasına uyğun olaraq uşaqlar üçün qısaldılmış gün rejimi əsasında təşkil edilən təlim qrupudur. İstər qısa müddətli təlim qrupu, istər icma əsaslı təlim qrupu, hər ikisində valideynin icazəsi var, dövlətin nəzarəti var. Sadəcə olaraq icmalar ödənişlidir, yəni ödənişli edən valideyndir. Qısa müddətli təlim qruplarında isə ödənişi edən həmin tərbiyəçi, ödəniş edən dövlətdir. Bəs inklüziv təhsil nədir? İnklüziv təhsil böyük bir təhsil sistemidir, möhtəşəm bir təhsil sistemidir. İnklüziv təhsil deyəndə bizim bir empatiya hissimiz olmalıdır. Onların yerində bizim də övladlarımız ola bilər. Bu baxışdan baxacaq inklüziv təhsil. İnklüziv təhsil sağlamlığından, potensial imkanından, maddi təminatından asılı olmayaraq, ümumilikdə bütün uşaqların birlikdə təhsil almasıdır. İnklüziv təhsil, təhsilin hamı üçün əlçatan olması deməkdir. İnnovasiya nədir? Müxtəlif təşəbbüs və tədqiqatlar əsasında formalaşan mütərəqqi xarakterlər, yeniliklərdir. İnnovasiya deyənə nə başa düşürük? Yəni, təhsil üçün gələn bütün yeni məlumatlar innovasiya adlanır. Məsələn, diaqnostik qiymətləndirmənin aparılmasıdır, onlayn dərslərin keçirilməsi, sertifikasiyaların olması, bunların hamısı yeni metodlardan istifadə olunması, hamısı aiddir innovasiyaya. Bəs qanuni nümayəndələr kimlərdir? İlk öncə qanuni nümayəndələr valideynlərdir. Uşaqları övladlığı götürənlərdir. Yəni qəyyumlardır. Qanunla uşaqlığı qoruyan, mənafeylərini qoruyan şəxslərdir qanuni nümayəndələr. Məsəl terminlərimiz bu qədərdir. İndi keçək məktəbə qədər təhsil sahəsində bəs dövlət siyasətinin əsas prinsipləri hansılardır? Dövlət siyasəti demək, dövlət siyasəti yürüdür və həmin siyasətdə olan prinsiplər hansılardır? Birinci, məktəbə qədər təhsil sahəsində bərabər imkanların yaradılması, yəni bu mənim qohumum uşağıdır, bu bacımın uşağıdır, olmaz. Hamıya eyni gözlə baxmaq lazımdır. İkinci, məktəbə qədər təhsildə ibtidai təhsil arasında olan fasiləsizliyin təmin olunması. Bu nə deməkdir? Biz bağçadan məktəbdə keçirilən hər hansı bir dərsləri bağçada keçə bilərikmi? Bilmərik. Doğru olmaz. Və yaxud da ki, bağçada keçirilən hər hansı bir, bağçada keçirilməsi lazım olan hər hansı bir məşğələləri biz məktəbdə keçmək doğrudurmu? Xeyr, doğru deyil. Yəni, başqa bağçada sadələr, məktəbisi mürəkkəblər keçirilməlidir. Sonra üçüncü, məktəbə qədər təhsilin milli və dünyəvi təhsil ənənələri, Azərbaycan və dünya pedaqoji elminin nailiyyətləri, ailə tərbiyəsi və ictimai tərbiyənin məqsəd yönlü inteqrasiyası əsasında təşkili. Bu nə deməkdir? Yəni, istər milli və dünya təhsil ənənələri olsun, yəni istər Azərbaycanın milli və ənənələri olsun, istər nailiyyətli olsun, istər ailənin tərbiyəsi olsun, istər cəmiyyətin, ictimaiyyətin tərbiyəsi olsun, bunların hamısı bir-birindən əlaqəli olmalıdır. İnteqrasiya sözünün mənası nədir? Əlaqədir. Yəni, burada əməkdaşlıqdan söhbət gedir. Birlikdə olub, bütün bunların hamısını birlikdə həyata keçirmək uşaq şəxsiyyətinin formalaşdırılmasıdır. Sonra, məktəbə qədər təhsil müəssisələrində uşaqların sağlamlığının qorunması, psixoloji və fiziki inkişafının təmin edilməsi,
Bəli, uşaqların sağlamlığını qorumalı və psixoloji və fiziki inkişafı təmin edilməlidir. Sonra məktəbəqədər təhsilin bu qanuna uyğun olaraq könüllülüyü bu nə deməkdir? Yəni dövrün tələblərinə əməl etmək, dövrlə ayaqlaşmaq, yəni uyğun könüllü şəkildə hər bir şeyi qəbul etməkdir. Sonra sağlamlıq imkanları məhdud uşaqları inklüziv təhsilin təşkili, bəli, təhsil hamı üçün əlçatan olmalıdır. İnklüziv təhsilin təşkil olunması da dövlət siyasətinin əsas prinsiplərindəndir. 5 yaşına çatmış uşaqların məktəbə hazırlığı zəruridir. Məktəbəqədər təhsil müəssisələri şəbəkəsinin davamlı və sistemli inkişafının təmin edilməsi, təbii ki, məktəbəqədər təhsildən yəni davamlı və sistemli inkişaf etməlidir. Sonra uşaqların məktəbəqədər təhsillə əhatə edilməsi səviyyəsinin yüksəldilməsi, yəni get-gedə inkişaf etməliyik. Daha da maraqlı hər hansı bir əyani vəsaitlərimiz olmalıdır, resurslarımız olmalıdır. Onların inkişafı üçün daha maraqlı layihəli işlər irəli sürməliyik. Onları inkişaf etdirməliyik, onları nailiyyəti yüksəltməliyik. Qanunlar mövzumuz da bu qədər, əziz qrup üzvlərim. Deməli, bunu da nə dərəcədə danışdım bilmirəm, yəqin ki, tez-tez mi danışdım, sizə nə dərəcədə anlaşıqlı oldu bilmirəm. Elə bu da 14 dəqiqədə elə bu dərsi çəkdim. İndi bunun da qaydını elədim. İnşallah ki, bunu da qrupa yönləndirəcəm. Siz vaxt tapdıqca dinləyin. Dediyim kimi gün ərzində bir dəfə eləməyin də. Məsəl üçün 2 dərs dinləyəcəksinizsə günün hansı saatlarına bölün. Hansı işlərinizi təxirə salın ki, daha yaxşı öyrənə biləsiniz.